Deyək ki, həqiqətən neftçiyə qarşı mənim təzyiq var, neftçini sıxırlar. Mən uzağa getmirəm, xatırlayayım əvvəlki dönəmi, dəfələrlə burada qeyd eləmişəm həmin dönəmi. Ramusevin neftçidə işlədiyi dönəmdə. Mən xatırlayıram, komanda vaxtı Zaxatala, daha doğrusu Simurdan oynayırdı. Onda Zaxatala stadionu hazır olmadan ev qalxdı oynayırdı ev oyunlarını. Neftçi səfərə getmişdi və oynar ama meydansa göl məsələsini idi. Və neftçi komandası hay çəkmiş ki, yəni bu heçin adi bir yanğın söndürən maşını gəlsin, bu suyu çəksin ki, oyun başlasın. Nə komissarın əməl qoyurdu, nə yerli komanda. Sadəcə hər kəs çəkilib qırda dayanmışdı. O meydanda neftçinin xal alma ehtimalı çox azdır. Çünki neftçi futbol, texnikal futbol oynayan komandadır və Ramusev yadıma gəlir bir söhbət ilində anlaşmış ki, yəni özümüz qolumuzu çırpmadı, o suyu özümüz təmizlədik stadiondan. Bəli, bəlkə xatırlayırsınız, xəqan mənim. Həmin oyunda neftçi başa baş belə yəni öz bildiyi də vaxt Inter məsələsi var və ya axı neftçiyə qarşılamayan həqiqətən vardı həqiqətən təzyiq. Zaxatalanın yaxşı vaxtları. Yaxşı vaxtları, bəli. 1-0 qalib gəldi o vəziyyətdə belə. Yəni demək olar ki, neftçi elə bir komandadır ki, hətta ən təzyiq olduğu vəziyyətdə belə o adın brendin göstərməli, sübut eləməli. Yəni bu gün sən bəhanələ ki, biz oynayırıq Tovuzda. Rəqib də kimdir? Kəpəzlik qeyd elədiyin kimi. Sponsor yox, normal şəraiti yox. Yəni Kəpəzin bu gün bir futbolçunun aldığı maaş, ən yüksək maaş bildiyim qədərində maksimum 4000 civarındadır da 3-4 bin dollar belə civarında bu hansı ki yəni neftçi futbolçu və o da hamı almır təbii ki bir hesab aparıcı futbolçu əksəriyyəti Köpəzə bu 2 min oynayan futbolçu yəni bu neftçini gəl elə transferinə bax baxın nə ehtiyat futbolçulara baxın Brkic, Melano, Mizov, Valdes, Alfa Conte yəni bu futbolçuları sən bura muzeyə almısan vitrin üçün gətirmisən mi Alfa Conte 2 tur bundan yox, bəhbərinə təqdim olunur. Bəli. Bu adam gəlib ki, komandaya fayda versin. Bu yəni belə deyək. Özür, hansı ikinci də qışdan sonra gətirmişsən. Bu futbolçu gəlib 1 oyun, 2 oyun oynadı, oynamadı, ehtiyatda oturub ümumiyyətlə meydana çıxmayıb. Bu nəyə görə alınıb? Valdes ümumiyyətlə nəyə görə alınıb? Yəni bu futbolçu hamısı yüksək məbləğdə dəyişik futbol. Meron haqqında biz danışmaqdan yorulduq 2 gündən ki, yəni, bu komandaya fayda verməyəcək. Yəni amma bu günlər gəlib həqiqətən də öz axır borc olsun başa düşüb, yəni bunun faydası yoxdur. Amma ehtiyatda oturur. Futbolçu. Yüksək maaşları komandaya fayda vermir. Amma bunlar nəyə gəlib komandaya? Ona görə düşünürəm, bu günlərin neftçi kifayət ciddi problemlər var və yaxşı məsələyə toxundunuz. Yəni, özünə hörmət eləyən, komandanı bu vəziyyətdən çıxaracaq, biləcək bir məşqçi də bu günlər bəlkə də nəyə görə gəlmir bura? Yəni, o istəmir ki, heç kim onun işinə müdaxilə etsin. Yəni, adam gələcək, məsələn, deyəcək ki, yəni, istədiyin futbolçunu gətirirsəm, mən seçəcəm, bütün işlərimə məşğul olmalıyam və bu neftçidə də elə qüvvələr var ki, yəni, onu qətiyyən istəmir. Çünki hər biri oradan öz marağını güdür, cibin güdür. Mən bunu açıq şəkildə deyirəm. Yəni, yenərəm, bu neftçidə bu günləri insanlar var ki, qazanmayan bəlkə baxır neftçiyə. Onlar üçün neftçi belə deyək, pul gözündə görür ki, yəni, mən neçə müddət burada qalacağım, neçə müddət əlaqəm varsa, bazarda mənə pul qazanır. Hələ bir futbolçu gətirir, oradan faizini götürür. Hələ belə deyək, müəyyən mükafatlar olan da gələn futbolçular da belə düşünür, narsız. Bəlkə o futbolçu da elə deyir. Çünki, yəni, biz, bax, bu yaxınlarda hansı bir məsələ müzakirə oldu? Lebon klubunun tarixinə bağlı hansı kluba gəldiyini, klubun tarixinə məlumatı yox idi. Demək, bu klubda ideoloji işlər üzrə aparılmır. Yəni, bu klubun mətbuat xidməti olsun, ideoloji sahəyə zahidə olan şəxslər olsun. Yəni, əgər bu Levon, özür, kifayət qədər müddətdir burada oynayıb, yeni gəlir. Bu adam hələ də neftin tarixində məlumatı yoxdursa, demək, bundan ümumiyyəcə iş aparılmır. Yəni, problem bunlardır. Ona görə mən deyirəm ki, demək ki, burada əksəriyyəti pul düşündürür. Bəlkə də vicdanla çalışan insanlar var neftdə. Hamının adına danışmaz o. Amma tək böyük əksəriyyət sahibi olan insanlar, mən görürəm burada ki, yəni, bu neftçi faydası dəymir həmin insanlara. Yəni, bu günlərin, nə bilim, yəni, komandanın heyətlə bağlı, büdcə ilə bağlı, şəraiti, yəni, ciddi bir problem yoxdur. Bu komanda. Ən azı oyunda komanda yaxşı Qarabağ başlaşdı, Qarabağla mübarizə aparmaq çətindir. Ən azı ikinci pillədə rahat olmasın axı yəni bu günə sən amma Kəpəz kimi komandanı məğlub edə bilmirsən. Bu şəraitdə olan bir komandanın stadionu yoxdur. Ev oyunlarının bir gün Qəbələdə keçirdir, bir gün nə bilim məğlubiyyətdən qaçıb Neftçi bu oyunda. Onun xüsusilə də bəli məğlubiyyətdən qaçıb 3 top Kəpəz kimi 3 top vurub yəni. Kəpəz 3 top vurub sən hansı müdafiə? Hanı baxır müdafiə xəttinə? Mən deyirəm son 2 oyunda 7 gol vurub. Yəni 7 top sən 7 top buraxan komanda 2 oyuna yəni bu yəni sən nə bilmirsən nəyi ümid edə bilərsən?